Hər gününüz aydın olsun, dəyərli izləyicilər. Topçunun növbəti sayı ixtiyarınızdadır. Bələdçiniz mənim, Nihat Ağasoy. Təbii ki, yenə də futboldan danışacağıq. Bildiyiniz kimi, qış fasiləsidir və futboldan danışmaq üçün qış mövzularımız var. Təbii ki, studiyamızda qonaqlarımız da var. Sport7.az saytının redaktoru Amal Abuşov və imarətin üzvü Qarabağın bütün oyunlarına gələn fanatlardan biri Elvin Əsədov bizimlədir. Öncə başlayaq o mövzudan ki, futbolumuz üçün darıxmışıq mı? Amal Abuşov. Əslində, Nihat, əvvəlki illərlə müqayisədə bu ilki mövzunun biraz sönük keçməsi daha çox yəni, klubların sayının azalması, üstəlik çempionatda rəqabətin aşağı düşməsi biraz bizi də onsuz da çempionatdan soyudu. Sağ olsun, yenə Qarabağla Qəbələ dekabr ayına kimi bizi Avrokubok həyəcanının içində saxladılar. Haradasa fikirləşəndə və bir də o Qarabağın Slavanla oyunlarını xatırlayanda biraz darıxırıq. Çünki hər halda o oyunlardakı qəza baş verməsəydi, bəlkə də fevral-mart aylarını daha həyəcanla gözləyirdik. Qarabağın transferlərini daha diqqətlə təqib edirdik. Bu mənada həm də çempionatda birdən-birə iki komandanın digərlərinə aşkar üstünlük yaratması, çempionluq mübarizəsinin məhz bu iki komanda arasında getməsi də bütün yəni bu şərtlər biraz insanın sanki içini soyudur bizim futbola qarşı. Amma istənilən halda işimizdir, təqib edirik, baxırıq, maraqlanırıq və görək inşallah hər bu klublarımız da güclənməyə çalışırlar bəziləri qış fasiləsində. Ümid edirik ki, o yazda o Türkün qanı coşan kimi bizim klublarımızın da qanı coşacaq. Çempionatımızda, Premier Ligamızda daha maraqlı olaylara şahidlik eləyəcəyik. Biz transfer məsələlərinin ayrı-ayrılıqda ikimiz şəxsən dəyərləndirəcəyik. Ona görə də transfer haqda qısa bir pauzadan sonra daha geniş söhbətlərimiz olacaq. Elvin, bütün oyunlara gəlirsən. Bəli. Yəni, Qarabağ sadə, hər bir sadə qaza keçimi həmişə tribunada Qarabağı tək buraxmırıq. Yəni, dəstəkləyirik, hər zaman komandanın bir üzvü kimi biz də Qarabağla irəliləməyə çalışırıq. De görün, bu futbolsuz ay, qış ayı necə keçir? Həyat tərzindən bir qədər uzaqlaşır insan, yoxsa sevinirsən ki, nə yaxşı oldu, bir ayda üşümərəm? Yox, belə deməzdim, ancaq yəni, futbol bizim həyatımızın bir tərzidir, yəni həyatımızın bir, böyük bir hissəsini tutur. Ona görə təbii ki, darıxırıq. Yəni. Tribunası həyatımız hesabat olmasın. Bəs üşümək necə? Üşümək, yəni... Necə deyirlər, tribunada mehribancılıq olarsa və yaxud da komandamız yanımızda olarsa, yəni üşümək barədə düşünmək ehtiyacı yoxdur mənim. Amma qış fasiləsində gözlənildiyi kimi neftçinin büdcəsi artırıldı. Halbuki əvvəlcədən bu büdcəyə qənaət olunacağı deyilmişdi. Başa düşdülər ki, büdcəyə qənaət etməklə heç nə nail olmaq mümkün deyil. Və yuxarılar da anladı ki, komanda bu gedişlə Azaldan da geridə sonuncu yerdə ola bilər və mövsümün sonunda lazım gələcək yenidən həmin komandanı hansı üsullarla elitada saxlamaq. Transfer bazarında çox fəaldılar. Sayı çoxdur transferlərin və bu haqda istəyirəm fikirləri bilim. Sözün düzün, Nihat, yəni, sənin verdiyin giriş üzərindən başlayayım mən də. Ən əvvəl yəni, rəhbərlik, yuxarılar, nefti ilə bağlı danışarkən çox məhsul bir yəni, Qaranlıq tunelə girmiş kimi oluruq. Kimdir o rəhbərliyi, qərarları kim verir? Yəni, indiyə kimi bilinmir ki, neftçinin transferlərində son söz kimi məxsusdur? Yəni, əvvəllər deyilirdi ki, müşahidə şurası gəldi, bundan sonra hər şey tamam fərqli olacaq, komandada seleksiya qrupu yaradılacaq, seleksiyonir məşqçilər nəzarət eləyəcək. Amma bu günləri o fəaliyyət nəinki hiss olunmur, heç ümumiyyətlə, Müşahidə şurasının bir toplantısı belə keçirilməyib, siyasətin hər hansı bir formada dəyişdiyi ilə bağlı heç bir açıqlama səslənməyib və çox mücərrəd bir vəziyyət yaranıb. Və bugün o transferlərin həyata keçirilməsinin özünün prosesi belə çox yekinəsək şəkildə aparılır. Bir halda fikirləşirsən ki, qış fasiləsidir və bildiyiniz kimi İslam Həmrəliyi oyunları ilə əlaqədar çempionatımız tez bitəcək. Yəni, aprel ayının sonunda artıq çempionat qutaracaq və Oktyabr ayının 29-unda sonuncu dəfə irtişin heyətində meydana çıxmış Herrera 2 aylıq istirahətdən sonra Antalya'da 12-13 gün istirahət eləcək və gəlib 3 ay, 4 ay burada Azərbaycan çempionatında oyunlara çıxandan sonra nə vaxt o formaya düşəcək? Onsuz da hələ onun səviyyəsi ilə bağlı yetərincə suallar var və yaxud 30 yaşlı Gürcü Navalovski 31 yaşına keçdi artıq.
ne vaxt bu futbolcular bu ritmə uyğunlaşacaq, sürət götürəcək ki, Neftçini də o bataqlıqdan çıxardacaqlar. Yəni çox qaranlıq görünür ümumiyyətlə Neftçinin bu transfer siyasəti. Hələ bu proseslər başlamamışdan əvvəl çox etibarlı mənbələrdən bir məlumat almışdım ki, Neftçiyə 9 yeni futbolcu gətiriləcək. Yəni bu cür artıq info. Onun neçəsi gətirilir? Artıq 7-ci futbolcu səhv eləmirəmsə baxışladı. Artıq Damir Vidoviç. Damir Vidoviç demişkən, mən bir faktı deyim ki, bu Damir Vidoviçin ümumiyyətlə xarvat olmağına xarvatdır. Yəni biz də bilirik ki, Azərbaycan birinciliyində Ozobiç kimi də xarvat var. Hansı ki birbaşa milli komandaya Qəbələdə oynadığı halda dəvət alır. Amma bəli. Amma bu Damir Vidoviç doğrudan ikinci dərəcəli məhsuldur, ikinci növdür. Karyerası ərzində cəmi 6 qola imza atıb. Hətta bəzi mənbələrdə bu rəqəm 5 yaxud 8 göstərilir. Lap 10 olsun. Yəni, bu karyer, bir karyer hücumçu, yəni gəlin fikirləşək, bir hücumçu düşünün vəzifəsi qol vurmaq olsun, amma cəmsi 6, 8 və yaxud 10 dəfə qol vursun. Yəni və Neftçi kimi böhran vəziyyətində olan bir klub. O Dəmiri tutaq ki, hansısa bir Qarabağ tutaq ki, alsaydı fikirləşərdim ki, hansısa bir strateji məqsədlə alınıb, tutaq ki, gələnlə hazırlaşacaq, hansısa bir gizli potensial görünür. Amma Neftçiyə bugün bişmiş, hazır futbolçular lazımdır ki, bu vəziyyətdən çıxartmaq üçün. Amma Neftçinin bu bayaq Sivas Sporla oynadığı oyuna fikir verin. Yəni, Sivas Sporla oyunda da dişsiz bir oyun, baxmayaraq ki, oyunun görüntüləri bizdən gizlədildi, oyun canlı yayımlanmadı. Sonralar görüntülərin bəzilərinə baxdıq icmal şəklində və Elxan Abdullayev bu oyundan belə razı qalıb. Mən fikirləşirəm ki, bugün Neftçini mən məşqçi olsam, daha çox hücum sxemi üzərində məşq etdirmək lazımdır, daha çox hücum taktikası sınamaq lazımdır. Amma görünür ki, uduzmamaq fəlsəfəsi yenə də ağlındadır məşqçinin, Neftçinin yenə strategiyası. Onu da belə deyəndə, fikirləşəndə baxırsan ki, yəni o inqilabi dəyişiklik artıq bu adamlarla, bu məşqçiyinə mümkün deyil. Yayda 7-8 legioner gəlmişdi, indi 9 gəlir. Yəni eyni təkər, sanki bu çərx fırlanır. Həmin dövrdə may gələcək, yenidən bu 9, həmin o dediyimiz 7-si məlum, 2-si qeyri-məlum indi Pavel Paşayev gəlsə 8-ci olacaq nəyət. 9-a bir şey qalmır. Mən başqa cür deyərdim. Elxan Məmmədov Affanın baş katibi Pavel Paşayevi Neftçiyə transfer eləyə bilsə. Məncə artıq yəni önündə belə bir əngəl yoxdur bugün. Affa baş katibinin Neftçiyə müdaxilə eləmək fikir verin. Bugün Antalya'da olan Neftçi qafiləsinin rəhbəri Orxan Hüseynzadədir. Orxan Hüseynzadə kimdir? Bilavasitə Affa tərəfindən Neftçi təhkim olunmuş bir adamdır və bugün icraçı direktor vəzifəsi Neftçidə qeyri-rəsmi vitse prezident vəzifəsinə bərabərdir. Yəni hazırki strukturda və nəzərə alsaq ki, komandada prezidentlik institutu yoxdur, müşahidə şurası formasındadır və bugün müşahidə şurasının ofsayda salındığına baxsaq, de facto birinci vəzifədədir bu adam bu dəqiqə Orxan Hüseynzadə və Orxan Hüseynzadə bir fərd olaraq, bir futbol funksioneri olaraq heç vaxt belə yüksək vəzifələrdə çalışmamış, ağır məsuliyyətin altına girməmiş adamdır. Həmişə, yəni hansısa, yəni pis mənada demirəm, hər bir insan üçün ola bilər, yəni hansısa bir göstərişlərə əməl etmiş bir insandır. Və bu günləri də o Neftçidə məhz Elxan Məmmədovun və yaxud hansısa bir gizli rəhbərin göstərişlərinə əməl etmək üçün, o işlərə nəzarət etmək üçün oradadır və məsuliyyəti kimin daşıdığını yenə də tam bilmirik. Bu dəqiqə zəng vurub Orxan Hüseynzadədən soruşsaq, o da deyəcək ki, rəhbərlik, amma işarə vurulacaq, kimdir o rəhbərlik bilməyəcək. Yəni, bu formada və bugün Pavel Paşayevin deyirsən, Elxan Məmmədov, məncə Pavelin ezamiyyət vərəqəsi artıq yazılıb, Elxan Məmmədov möhrünü də vurub. Bugün də olmasa, ən gecə yəqin sabah Neftçinin düşərgəsində olacaq. Elvin mənə niyə maraqlı bir persona kimi gəlir? Elvin özü əslən Qəbələdəndir, amma İmarət Fan Klubunun tribuna liderlərindən biri deyilmişdir və bütün oyunlara gəlir. Elvin, sənə heç demirlər ki, Qəbələdə, ay bala, ay qardaş, sən özün Qəbələlisən, Qarabağla mübarizə aparan Qəbələ kimi komandamız var. Niyə Qarabağ fanatısan, niyə Qarabağ azarçısın? Yəni, birinci dəfə tribunaya gələndə mənim Elvin İbrahimov tribunaya gətirib, hansı ki tribuna liderimizdir, yəni başçı olaraq. Yəni, sırf mən Qarabağa da üçün gəlmişdim. O vaxtı da bizim tribuna formalaşanda, yəni hətta futboldan belə başa çıxmayan adamlar gəlib Qarabağ adı altında birləşirdi bizimlə. Ondan sonra yəni futbola maraq göstərirdi. Mənim də birinci tribuna gəlmək səbəbim Qarabağ adı olub. Qarabağ adını tanıtmaq olub, tribunanı inkişaf elətdirməkdə köməkliyim olub. Yəni belə
yəni Qarabağ adı üçün gəlmişdi. Ondan sonra yəni bu biri var klub sevgisi, biri var torpaq sevgisi. Yəni Qəbələdə, Qarabağda hamısı bizimdir, lakin Qarabağ klubuna olan sevgi mən heç nəyə dəyişmərəm. Çünki mən Azərbaycan futbolunu Qarabağla tanımışam. Sən necə düşünürsən? Neftçinin bu transferləri Qarabağ fanatlarını qorxutmur ki, gələcəkdə çempionluğa iddia eləyən rəqib olar. Yəni kənardan istər bizim rəqibimiz Neftçi olsun, istər digər Avropa klubları olsun, istər bizim daxili çempionataçı klubları olsun, heç vaxt biz çəkinməmişik, həmişə klubumuza dəstək olmuşuq və inanmışıq. Yəni mən şəxsən özüm heç bir oyunda Qarabağın qarşısında heç bir oyunda yəni inanmamışam ki, biz bu oyunu uduzarıq. Yəni Qarabağdan həmişə nəsə gözləmişəm. Yəni Neftçidir, yəni inkişaf eləsə bizə xeyir var. Çünki rəqabət yəni yüksələr. Qəbələ sağ olsun ki, bu rəqabətdə saxlayır ki, yenə Kəpəz sağ olsun. Yəni 8 nə klubdan ibarət olan çempionatdan artıq biz də sıxılmışıq, bezmişik. Yəni hər dəfə nə qədər udmaq olar bu axır 2-3 ildə? Yəni eşidirsən, belə alamışam. Nə qədər udmaq olar? Azarkeşin düşüncəsi budur. Yəni biraz necə deyirlər, həyəcan da azalır. Daha yəni, şirin oyunlar daha, istəyirsiniz. Həyəcan istədiyiniz qədər gəlmir, həmin? Yox, yox, gəlmir. Yəni, axır 2-3 ildə yoxdur həyəcan, demək olar ki. Həyəcanı ən çox Avropa Liqasında oynayanda hiss edirik. Hər halda azarkeşlərin sıraları da Milli Çempionatın oyunlarında, Premier Liqamızda dəfələrlə, yox, 100 dəfə daha seyrək olur. Mən, 150 dəfə daha seyrək olur. Yəni, Neftçi Qarabağ oynayanda, Neftçi Qəbələ oynayanda və yaxud da Qəbələ Qarabağ oynayanda, yəni, Azarkeş hiss edir ki, daha çox gəlir. Yəni, söhbət sadiq azarkeşlərdən getmir, təbii ki, tamaşaçılardan gedir. Yəni, stadionda tamaşaçı var, bir də... Seyircilərdən, tüm sistemaya gəlirlər. Bəli, bəli. Yəni, sadiq azarkeş həmişə komandasının yanındadır. İstəsə belə ikinci liqa, divizyon komandasından oynasa belə həmişə gəlirdi. Yəni, azarkeş deyilir. Lakin, yəni, rəqabət nə qədər çox olsa, tribuna da o qədər inkişaf eləyər. Azarkeşlərimizin marağı artar. Yəni, biz də istəyirik ki, yəni 8 yox, 12, hətta 16 komandalı bir liqamız olsun. Bəs Qəbələdə belə bir bu mövsüm daha çox yaxınlaşma və bir xal fərqi ilə gedib amma fasiliyə, qış fasiləsinə. Bu bir xal fərqi ilə getməyi Qəbələni necə sizi həyəcanlandırmır? Deyirsiniz ki, hamılıqla deyirik, yəni Qarabağın fanatlarının spesifik xüsusiyyətidir. Bu deyirlər ki, biz artıq meydanda sərgilənən oyundan daha çox həyəcan istəyirik. Bizim üçün həyəcan çatmır. Yəni bir fanat olaraq məqsədimizə çatsaq da o həyəcanı meydandan ala bilmirik artıq. Qəbələ həyəcanlandıra bilmir sizi. Yox, Qəbələ yetərincə həyəcanlandırır. Doğulduğun torpağın komandası. Yetərincə həyəcanlandırır. Hətta Qəbələ azarkeşi yazmışdı ki, yəni bu ölkədə çempion olmasın, ya xalqın komandası olmasın, ya da xalqın yaralı yeri olmasın. Belə bir şey demişdi. Yəni mən ona qatılmıram çünki yəni 11 nəfər sizdə var, 11 nəfər də bizdə, yəni rəqab nədir? Oynayırlar futbol oynayırlar. Yəni hakim güclüsə o qalib gəlir. Böyle, hakim səhvləri olsa belə, yəni fakt ortadadır. Kimin güclü oynadığı, hansı komandan güclü olmağı ortalıqdadır, yəni bilinir. Təbii ki, Qarabağ Qəbələ sonuncu oyunu demək istəyirəm, vurğulamaq istəyirəm. Sonuncu oyunda, yəni axır 7 dəqiqədə dedilər ki, hakim səhvi olub, amma axır 7 dəqiqədə 10 nəfərlə oynayan Qarabağ idi, Qəbələ deyildi. Bu da biraz az çəkir. Belə də gözləyirdim. Amma Qarabağ demişkən, Namiq Ələsgərovun gedəcəyini ümumiyyətlə təxmin edirdim, yəni bu futbolçu artıq Qarabağdan getməlidir. Və Qarabağın gedəndən sonra etdiyi transferlər var, hansı ki gənc futbolçulardır Qarabağ haqqında. Bilirsiniz, Qarabağla danışılası, yəni argument və əks argumentlər yetərincədir. Fikir verdinsə, Ağabalan transferindən sonra Qurban Qurbanova yönəlmiş yetərincə ciddi tənqidlər səsləndirildi məhz bu gənc oyuncularla bağlı və cavab özünü çox gözlətmədi. Qurban bəy özü də müsahibə verdi və mən çoxdandır ki, Qurbanovun belə geniş əhatəli müsahibəsini oxumamışdım sözündür. Adətən öyrəşmişik ki, çalışdırıcı ümumi standart fikirlərlə yəni keçir bir çox. Bəli, mövzuların üzərindən keçməsinə adət eləmişdi. Bəlkə də o da özünə məxsus bir bacarıq və xüsusiyyətidir. Yəni tənqid eləmək istəmirəm, amma görünür ki, o çoxalan tənqidlər müəyyən mənada ona da öz təsirini göstərmişdi. Fikir verdinsə, hətta Tottenham-lə keçən mövsüm keçirilən oyunu xatırlayıb və Cavid Tağıyevin həmin oyunda
keçirdiyi dəqiqələrə qədər xırda nüanslara varmışdı. Bu özü çox maraqlı məqamdır və ümumən götürəndə, yəni balans əgər aparsaq, demək olar ki, ona yönələn tənqidlərin əksəriyyətinin cavabını vermişdi. Yəni rəqəmli, faktlarla. Cavid Tağıyevin, Namiq Ələsgərovun, Diniyevin, Coşkun Diniyevin, Mahir Mədətovun hamısının az qala dəqiqə bə dəqiqə hansı oyunlarda neçə dəqiqə meydan oldu, statistikasını ortaya qoymuşdu. Ya, bu mənada bu çəkişmənin qalibini yenə də qurban sayıram. Çünki yəni qələbə bir növ qələbə də deməyim, tənqidçilərin cavabını verə bilmişdi. İndi gələk işin real tərəfinə, yəni bizə görünən tərəfinə. Hər kəsə elə gəlir ki, Qarabağ alır gənc futbolçuları toplayır və istifadə eləmir, amma qlobal biraz da baxanda Namiq Ələsgərovun millinin heyətində zədələndikdən sonra sözsüz ki, çətin olacaqdır. Uzun müddət topdan uzaq qalan birinin birdən-birə gəlib Qarabağ komandada heyətdə özünə yer eləməsi çətin olacaqdır və zaman göstərdi ki, o bu çəkişməni, bu rəqabəti uduzdu müəyyən mənada. Yəni yer eləyə bilmədi özünə və təkcə Sumqayıtla sonuncu kubok oyununda birdən-birə parlamasından sonra biraz özlüyümdə tərəddüd yaranmışdı məndə. Fikirləşirdim ki, bu bəlkə də vurduğu qollar sayəsində bu dırnaq arasında məşçinin gözünə girməyi bacaracaq və saxlayacaqlar, amma görünür ki, Qurbanovda onunla bağlı o ümumi formalaşmış fikir heç də 1.90 dəqiqə ərzində və yaxud vurulan 3-4 qolundan dağılası deyildi və dağılmadı. Amma birdən-birə Namiqin göndərilməsi hardasa deyək ki, bunu da bir formada Neftçi ilə alış-veriş kimi qiymətləndirdik ki, yəqin hansısa formada Elşən Abdullayev ilə dəyişdirilib. Yəni bunu da normal qarşılayıram, amma Ağabala Ramazanovun sözün açığı Qarabağa keçməsinə çox təəccübləndim. Ən azından ona görə ki, həmkarımız Vüsal Mahmudov da bizi keçmişə qaytardı sosial şəbəkədə və xatırladı ki, 2004-cü ildə Ağabalanın böyük qardaşı necə, yəni bir kluba söz verib, belə Qarabağın özünə söz verib və axırıncı 10-15 dəqiqədə 50 min dollar daha çox karvan ödədiyi üçün, yəni karvana keçib. Yəni bütün bunlar bizim gözümüzün qabağındadır və klub rəsmiləri, məşqçilər bu prosesləri daha yaxşı bilir, amma bilə-bilə yenidən və bilə-bilə ki, Ağabala bugün Zahar Ramazanovun sadəcə bu manevrlərdə kiçik bir formasıdır. Yəni eyni yolla gedir. Sırf eyni yolla gedir və Xəzər Lənkəranda əskərlik dönəmini keçirmək lazım idi. Tutaq ki, getdi Xəzər Lənkəranda oynadı və Lənkərandakı hərbi hissələrin birində əskərliyini keçirtdi. Ondan sonra milli komandada oynamaq, Prasneçkinin Elxan Məmmədovun gözünə girmək üçün Sumqayıtda gəlib oynamaq lazım idi. Ona razılaşdı. Sonra mövsüm bitməmiş 3-4 ay Sumqayıtla müqaviləsinin bitməyinə qalmış, getdi Interlə əl sıxışmışdı və Sumqayıt rəhbərliyi bundan xəbər tutdu. Və əsas heyətə uzun müddət Ağabala həsrət qaldı ötən mövsümün sonunda. Yəni, bunları mən bir jurnalist olaraq bilirəmsə, sözsüz ki, Qarabağın həm menecerləri bilir, həm məşqçisi bilir. Amma bütün bunları bilə-bilə yenidən Ağabalaya belə deyib, qucaq açmaları və üstəlik gəlin nəzərə alaq, Interlə bağlı məsələdə mənəvi amillər çox qabardıldı. Çünki Inter həqiqətən də çətin vəziyyətdədir. Yeni transferlər olmayacaq. Baxın, əcnəbilər Interdən qaçmağa tələsmir. Amma bizim futbolçular hamısı damanına tüpürüb Interdən qaçmaq istəyirlər. Bilmirəm hansı səbəbdəndir. Bizimkilər kişi sözü ilə müqavilə bağlayır. Yəqin ki, qorxurlar sabah Interin başına bir iş gələr, pullarını ala bilməzlər. Amma əcnəbilər UEFA müqaviləsinə pullarını alar. Ancaq buna ehtimal verirəm. Yəni, mövzudan çox da uzaqlaşmayayım. Görünür, Ağabalada hansısa bir xüsusi bir bacarıq var, qabiliyyət var ki, biz son 3-4 ildə bütün bu mənfi auronun fonunda onda yəqin görə bilməmişik, amma Qurban onu görüb və ehtiyac hiss eləyib Qarabağda. Ona mən başqa cür fikirləşə bilmirəm, amma Ağabala ilə bağlı optimist proqnozlar da verə bilmirəm. Çünki hələ də gördüyüm, məndə formalaşan fikir imkan vermir fikirləşəm ki, Ağabala bugün Qarabağın 11-ində dəyişməz, sabit oyuncuya çevriləcək, Qarabağın ağır yükünü çiyinlərində daşıyacaq. Yayda da bizi o həsrət qaldığımız Çempionlar Liqasının qrupuna götürəcək. Biz çünki Qarabağla bağlı həmişə transferlərdən söz düşəndə daha böyük ulduzlar sanki arzulayırıq ki, Qarabağ nəhayət ki, tutaq ki, Reynaldo ilə Almeida ilə başlayan prosesi daha da uzadacaq. Onların davamçıları gələcək, amma görürük ki, illər keçdikcə hədəflər kiçilir sanki. Yəni Qarabağ da artıq yorulurmu, usanırmı bilmirəm. Çünki bir yazım var idi ki, bu mövsüm Avrokuboklar başlamamışdan əvvəl Qarabağ Astana ola biləcəkmi? Belə bir sual vermişdim. Zaman özü cavabımı verdi və bu yaxınlarda Astananın futbolçusu Valensiyaya transfer olundu. Yəni, bu cür cavabları biz, əgər sualları, cavabları biz verib cavab ala biliriksə, bu proseslərin daha içində olan adamların bu cür laqeyd yanaşmasına hər halda bir çətinlik çəkirəm izah verməyə. Elvin, Reynaldo'nun
klubu tərk etmək ehtimalı haqqında söz söhbət gəlir. Biz bilirik ki, Qarabağ Reynaldo'nu daha öncə də başqa kluba satmaq istəmişdi, amma ötən qışda eyni proseslər gedmişdi. Tibbi baxışdan keçə bilməmişdi Reynaldo. Reynaldo azarkeşlərin sevimlisi, ümit yeri. Necə düşünür fanatlar? Reynaldo artıq öz funksiyasını itirib mi Qarabağdır? Və Reynaldo'nun getməsi azarkeşlər tərəfindən necə qarşılanar? Ağabala Ramazanovun gəlişi sizə əlavə bir bonus ümidlər verir mi? İlk öncə Ağabala Ramazanovdan deməyəsən. Yəni, Ağabala Ramazanov ona verilən şansı dəyərləndirdi. Namiq Ələsgərov da Neftçi ona mən elə gəlir ki, ona görə kestir ki, yəni, əsas heyətdə qalmaq üçün. Yəni, Qarabağa ümumiyyətlə gələn bütün oyuncuların hamısı yəni, eniş səviyyəsində deyil, inkişaf səviyyəsində doğru gedir. Yəni, bunu hamımızda görmüşük. Belə, yəni, Reynaldo'dan danışsaq, Reynaldo deməli, eniş səviyyəsində ən çox bu zədələnəndən sonra oldu. Hansı ki, deməli, birinci dövrənin ilk yarılarında təlim məşq toplanışında mı deyək və yaxud da ki, oyundan öncə, deməli, onun dizbağında keçən ildə problemlər var idi. Yəqin o problemlər onun formatdan saldı. Belə də ki, Reynaldo'nu yəni, bir azarkeş olaraq hamımız çox sevdik. Yəni, Reynaldo Anderlecht'dən, bilirsiniz ki, o bax qovulmuşdu. Onun şəxsən Asif Əsgərovun özü Qarabağ menedjeri gətirmişdi. Yəni, Qarabağda inkişaf səviyyəsində qaldırılmasında yəni, Qarabağın əvəzsiz rolu var. Yəni, bir növ Reynaldo Qarabağın öz şəxsi oyuncusu kimi deyək. Yəni, necə ki, alt yapıdan oyuncu gəlirik bir komandaya. Siz elə baxırsınız. Biz də Reynaldo elə baxırıq. Yəni, Reynaldo Qarabağda dünyaya ikinci dəfə gəldi futbol. Niyad, bir əlavə eləyim, üzr istəyirəm. Bugün Gənclər Birliyi bir neçə saat bundan əvvəl oxudum verilişə gəlməmişdən qabaq. Məşhur Albaniyalı futbolçu Begar Mehmeti transfer elədi. İtaliyadakı çıxışı ilə İsveçdə, ən son Norveçdə oynayırdı. Yəni, çox güman ki, yəni artıq Mehmeti hücuma meyilli futbolçudur və məhsuldarlığı ilə ad çıxarıb. Yəqin ki, bu transferdən sonra Reynaldo artıq, yəni, əlbəttə, çünki inanmıram. Yəni, həm Reynaldo, əminəm ki, Mehmetinin yəni faydası, yəni faydalı iş əmsalı qazancının qarşısında daha çox olar nəinki hazır ki Reynaldo'nun. Çünki Reynaldo indi dostumuz müqayisə aparır, amma Anderlecht'dən bura gələrkən Reynaldo'ya bir özünü təsdiq, yəni ehtiyacı hiss edirdi. Qarşısına məqsəd qoymuşdu və əlbəttə ki, artıq bugün Reynaldo'dan həmin o hirsi gözləməyi artıq Reynaldo özü istəsə belə onu sərgiləyə bilməz. Çünki hirsi olan adam, özünü sübut istəyi olan adam üçün ən azı 365 günü var idi. Yəni, keçən il, bugün qışda hansı proseslər yaşanırsa, eynisi keçən il qışda da yaşanırdı və Qurbanov Reynaldo'ya kifayət qədər güvənib, şans, zaman verilib, amma qatar sanki getmişə bənziyir. Yəni, bu izdivacın, belə deyək də, boşanma vaxtı çatı. Kəş ki, keçən qışda boşansaydılar, məncə Qarabağ daha çox fayda görərdi. O ulduz, o ödənişli futbolçunun əvəzində daha nəzərə alaq ki, kifayət qədər ciddi məbləğdə. Əlbəttə ki, o mənada deyə, yəni o yarı məbləğə bəlkə də ikinci bir Reynaldo'nu Qurbanov, Asif Əsgərov asanlıqla tapıb və bugün daha hazırlıqlı olardılar, amma zaman sanki buraxıldı artıq. Yəni bugünkü köpüc səslənsə də deməliyəm, bir növ əlində qalıb artıq Reynaldo'nun Qarabağ. Futbol sönüb artıq yəni. Çətin olacaq. Yəni bundan sonra Reynaldo Abuşovun danışıq tərzində insanları yoldan çıxartmaq da var. Bəyək fərqli fikirdir. Yəni, o fərqli fikir yox. Yəni, sizin dediyinizdən... Təşkilə futbolçu sönüb sanki. Sizin dediyinizdən belə çıxır ki, yəni futbolçu sönüb. Azərkeş baxışıdır istənilən halda. Mən də tələbə vaxtı fanatik olmuşam, Nihat. Yəni, o qədər Neftçinin, yəni, Şəmkir Kəpəzin o at oynadan vaxtları idi. Gəlirdi Gəncədən Kəpəz 3-0 burada Neftçini udub gedirdi. Dəli olurdum, ürəyim partlayırdı. Yəni, səsim batırdı qışqırmağına. Yəni, Azərkeş indi mənə gülünc gəlir fikirləşəndə ki, mən necə olmuram həqiqətən də. İndi o da Azərkeşdir, istənilən halda hörmət bəsləmək lazımdır. Bəlkə Azərkeşimizin motivasiyadan salmıyor. Əlbəttə ki, əlbəttə. Bir dəqiqə daha çox ehtiyacımız olan futbolçulardan da çox Azərkeşdir, tribunalarımız əksər oyunlarda. Əlbəttə. Bomboş olur. Gözəl duyğudur amma. Məsəl üçün, yenə keçmişə qayıdım, üzr istəyirəm, o Neftçi Kəpəz məşhur bir qarşılaşma vardı. Tərlan Əhmədovun 45 metrədən yağışlı havada vurduğu qol bir azərkeş kimi mənim yaddaşlarımda o sevinç hələ də yəni qarşılıqda görməmişəm. Həmin an necə sevinmişdimsə, yəni bundan sonra heç bəlkə də elə ona oxşar bir sevinç olmayacaq. Ona görə azərkeşliyin özünü belə dəyərləndirmək lazımdır. Yəni o fanat hissini yaşadığını. Bəli, bəli. Yəni əvəzsiz bir duyğudur. Sözsüz ki, əvəzsiz bir duyğudur.
üstündən qətiyyən keçə bilmərik və bizim çox böyük daxili daha bir transferimiz var. Araz Abdullayev Qəbələ. Bəli, Araz Abdullayev Qəbələ. Biraz zarafatla buna izah vermişdim yeni ilin ilk günündəki. Artıq bir dənə Vəli Qasımov qaldı. Vəli Qasımov da Qəbələyə getsə, avqustdakı Neftçini görəcəyi Qəbələdə. Sözsüz ki, bir zarafatdır. Bayaq Azobici də xatırladın. Əhsən deyirəm sənə. Yəni Azobic hansı süzgəcdən keçib gəlib? Qriqarçok süzgəcindən, Səbuhi Səfiyarlı süzgəcindən. Yəni etiraf eləmək lazım ki, bu adamlar yəni yapışdıqları işi bacarırlar. Yəni nə iş görürlərsə, həm Qriqarçok, həm də Qəbələnin o menecer heyəti, yəni bu işi görməyə bacarırlar. Etiraf eləmək lazımdır. Və bu gün əgər Qriqarçok Arazı seçib götürübsə, o Arazın istedadlı olmasının, yəni Araz istedadlı olmasaydı bir kərə böyük beşlik təmsilçisi Evertonu arxasıca salıb Bakıya gətirə bilməzdi. Yəni özünə elçi sala bilməzdi. Yəni o istedadlı olmağı tartışılmır. Bu istedadın sadəcə artıq peşəkara qalıb. Bu istedadı bundan sonra açıb yenidən ikinci bir o ingilislər demişkən yeni bir levelə çıxartmaq, yeni bir səviyyəyə çıxartmaq əgər mümkün olsa, məncə təkcə Qəbələ yox, Azərbaycan futbolu olacaq. Çünki o Arazın beynindəki sanki bir paslaşma, o gəncliyin, cavanlığın verdiği o zirzibil onu bir istedadını sanki gözünü bağlayıb. Bundan sonra o Arazı möhkəm bir silkələyib, çırpıb. Çünki xarakterdə, hirsdə, məsələn, mən Arazı Ağabaladan daha keyfiyyətli sayıram. Yəni bir futbolçu kimi fayda ver, həm fayda verməsə də, yəni bu adam ən azı son 6 ayda Neftçidə çox əziyyət çəkdi. Yəni bu həm azərkeşlər tərəfindən təzyiqə məruz qaldı, həm də yəni mənim bildiyimə görə Sadıq Sadıqovun dövründən qalmış futbolçulara indiki rəhbərlik o qədər də etimad göstərmir. Həmişə onlara şübhə ilə yanaşıblar ki, yəni siz sona qədər meydanda can qoymursunuz və bu gün Arazın müqaviləsi ola-ola Neftçidən asanlıqla əldən buraxılmasında məncə o amilin də rolu var. Yəni Sadıq Sadıqov xofunun da rolu var. Hər halda sırf yəni peşəkarlıq baxımından izahı olmayan bir addımdır. Yəni sən bir tərəfdən gedirsən, oktyabrdan bəri ayağına top dəyməmiş Ereira gətirirsən, 31 yaşlı gürcü müdafiəsi gətirirsən, 6 illik kariyerasında 5 dənə qol vurmuş hücumçu gətirirsən. Bir yandan Azərbaycan futbolunun içində bişmiş, yetişmiş, öz yetirmi olan bir futbolçunu əldən buraxırsan. Yəni peşəkar klub buna izah verə bilməz heç cür, amma sırf artıq keçir pərdə arxası məqamlara bildiyin kimi sosial şəbəkələrdə çox güclü təbliğat aparır. Klub xüsusi adamlar ayırıblar müxtəlif o trollar vasitəsilə güya ki Qəbələ 200 min dollar transfer haqqı ödəyib, Araz özü də 30 min dollar maaş alacaq Neftçidə. Qəbələdə. Yəni fikirləşəndə izahı olmayan bir şeydir. Hamı bilir ki, legionerlərin özü belə bu dəqiqə Qəbələdə o qədər maaş alamayan. Yəni indi Azərbaycanda o qədər maaş yoxdur yəni klublarda. Yəni sadəcə öz ayıblarını örtbasdır etmək üçün devreye belə məlumatlar bırakırlar. Güya Neftçi Arazın transferindən 200 min dollar qazanacaq və aparıb onu 50 min 50 min 4 dənə futbolçu alacaq. Sözsüz ki, yalandır. Qəbahətin, ayıbın üstünə örtülməsi cəhdidir və Neftçi üçün Arazın itkisini doldurmaq ən azından adam kapitandır. Ən azından adam Neftçi məktəbində yetişmiş bir kapitandır. Böyük şərtlərdə hamısı. Avropanın qrup mərhələsindən bəri yəni görmüş, Neftçinin yəni qatqı sağlamış bir adamdır və bu adamı asanlıqla əldən buraxırlarsa artıq bilmirəm, yəni məqsəd nədir, fikir nədir. Qəbələ tərəfindən baxaq, çünki çox mənfi auranın həm özümü, həm verilişi yükləmək istəmirəm. Qəbələ tərəfindən baxsaq, Qriqarçok üçün əla bir fürsət var ki, Azərbaycan futboluna yeni bir arazı qazandırsın. Yəni, ən azından millidə. Evin millinin oyunlarına baxırsan, bəli, yəni, Qarabağ qədər azarkeşliyə eləyirsən. Yəni, sıravı azarkeş kimi dəstək olur. Nə var millidə? Millidə axır vaxtlar bir işıq görsənir. İşıq görünür deyəndə ki, nə mənada? Yəni, keçən ilə kimi, yəni Pratsinski gəlinə kimi, yəni biz hiss edirdik ki, bütün yəni oyunçular, demək olar ki, oyunçuların 60%-i tapşırılmış oyunçulardır. Yəni, milliyə elə dəvət alınmış oyunçulardır. Məsəl üçün, Ərkan Budaqdır və yaxud da ki, digər milliləşdirilmiş, Edi İsrafilovdur. Ufuk Budaq. Ufuk Budaq, bəli. Yəni bu tip oyunçuların hamısı yəni sifarişlə gətirilmiş oyunçulardır. Səncə Pavel Paşayev sifarişlə gətirilməyib? Məncə indi o məncələr indi daha azdır nəinki əvvəl. Mən Elvin'in timsalında da bütün azarkeşlərimizə üzümü tutub burdan deyirəm ki, yəni futbolun içini bilmək istəyirsə, futbolun həqiqətlərini bilmək istəyirsə, Azərbaycan mətbuatı ilə müntəzəm maraqlanın. Affanın baş katibi Elxan Məmmədov kimi
UEFA'dan ciddi qulaq vurması gələndən sonra satılmış oyunlarla bağlı danışıqlara başlaması gördünüz də necə oldu ama? Bəli. Öz saytımızda yazılan məlumatları oyun alqı satqısı haqqında daha 2 ay, ay yarım öncə AFFA məmurları ya ciddiyə almadılar, ya da qulaq ardına vurdular. Amma sonradan üzə çıxdı ki, məhz Azərbaycan saytlarının yazdığı məlumatları UEFA bunlardan tələb edir. Azarkeşlərimizin sözümün odur ki, çalışın daha çox mətbuatla ciddi maraqlanın. Yəni, meydanın içində baş verənlər təbii ki, Azarkeş üçün əsas komandasının qalib gəlməsidir, komandasının uğur qazanmasıdır. Amma yazarlarımızı oxuyun. Bu yolla İmarət fan klubu da bu yöndə tam seçilən bir fan klubu olub həmişə. Çalışıblar ki, ictimai fəallıqla məşğul olsunlar. Məsələn, sən indi deyəndə həmin sözü, mən başa düşürəm ki, yuxarıda oturanlar, AFFA məmurları, azarkeşlərimizi rahatlıqla müəyyən qədər allada bilirlər. Təbliğat əlbəttə ki, təbliğat böyük şərtdir. Fanat böyük qüvvədir və fanat da ki, elə olmalıdır ki, həmişə çalışmalıdır ki, tribunadan öz səsi ilə, öz enerjisi ilə ölkəsinin futboluna azarkeşli elədiyi komandaya təsir eləyə bilməsə belə, onun yanında olduğunu ispatlamağı bacarsın. Amma bir adam qaldı. Ruslan Abuşov. Ruslan Abuşov Zaur İsmailovun Inter klubunun seleksiyası məşqçisinin də Fanataza verdiyi məlumata görə ondan da təsdiqləndi ki, Ruslan Abuşov özü neftçiyə qayıtmaq istədiyi halda Inter onu buraxmayıb heç bir halda və rəhbərliklə görüşəndən sonra belə bir qərara gəliblər ki, kim getsə belə Ruslan Abuşov heç bir halda getmir və Interə lazımdır. Sözsüz ki, yəni, transfer qadağasının olduğu bir klubda. Bugün bəlkə də Inter hər hansı bir məbləğ qarşısında Ruslan... O qaldı, yəni Ruslanı alqışlayıram. Yəni, onsuz da yəni, futbolçularımız arasında xarakterinə, mənəviyyatına fərqlənən tək-tük futbolçulardan biridir. Düzdür, yəni, özü də bugün yeni bir müsahibə verib və etiraf edib ki, Neftçidən ayrılıb Xəzərlənkarına getməsi səhv addım edin. Çünki həmin mövsüm Neftçi artıq Avropa Ligasının qrupunda, əgər təsəvvür edin, Ruslan oynasaydı Neftçinin heyətində, ən azından qışa qədər, onsuz da Rubinə keçməyi qışa qədər uzandı. Yəni, onsuz da Neftçinin qrup mərhələsində oynasaydı, Rubinə keçsəydi, bəlkə hər şey daha başqa cür ola bilərdi. Amma futbolçuların bir, yəni, kariyerasını bir növ, biraz Azərbaycanda müəyyən bir mərhələ oldu. Yəni, pul çox aldı, artıq pulun işi artısı çox alanda bəziləri kariyerasını yox, pulu düşünməyə məcbur oldular. Bəlkə də hansısa formada bu Ruslana da təsirini göstərdi, amma yenə də ən azından Avropa Ligasının playoff mərhələsində oynamış bir futbolçudur. Yəni, Azərbaycan futbolunda yeganə şəxsdir Ruslan, Rubinin heyətində birisi ki, playoffda oynayıb Avropa Ligasında. Yəni, bəlkə də indi daha uzaqlarda olardı, amma yenə bugünkü gündə belə onu Qarabağla Interin birinci turdakı oyununu xatırlayın, uzun müddət zədədən əziyyət çəkmiş meydandan kənarda qalmış və birdən-birə belə bir mərkəzi oyunun taleyini həll elədi. Və yaxud millinin heyətində vurduğu qolları xatırlayırıq. Belçikaya, İsraillə oyunda vacib qol vurub, Lüksemburqla vurduğu qolu xatırlayıram. Yəni, bu adamın potensialından Azərbaycan futbolu yetərincə yaralana bilməyib, təəssüflər olsun. Və bugün əgər can atır özü Neftçi, amma Interdə qalıbsa, arzu edirəm ki, sona qədər ləyaqətlə orada oynasın. Çempionatın rəmzi yığmasına da düşüb. Yəni ki, bu onun haqqı elədiyi oyunda sabit oynayan futbolçulardan biridir və mənim şəxsi fikrimdir ki, Abuşov yığmada olmalıdır. Yəni, Abuşov əgər Azərbaycan millisində yer tapılmırsa, bu deməkdir ki, Azərbaycan millisində Luka Modric səviyyəli futbolçular. Üstəlik də mərkəz müdafiəçisi sıxıntısı yaşayırıq. Limandra düzəldirlər, sağdakını sola çəkirlər, soldakını sağa çəkirlər, amma Ruslan yenə də niyə üçünsə yada düşmür. Bu dostumuz da deyir ki, tapşırığına futbolçu götürmür milli. Yəni Edi Strafilovun yerinə Ruslan Abuşov oynasa, yəni daha reallıqlı olar. Futboldan danışanda vaxtın necə gəlib keçdiyini bilmirik. Təəssüf ki, bizə ayrılan vaxta burada sona çatır. Amal ilk dəfə idi ki, bizim studiyaya gəlirdi. Axarımız olsun və bundan sonra da tamaşaçılar bizim dəyərli Amal Abuşovu tez-tez görəcəklər. Hansı ki, azad fikirləri ilə oxucular tərəfindən də sevilə-sevilə oxunur Amalın yazıları. Sağ olun, dəyərli izləyicilər. Sağlıqla qalın. Sağ olun.